Ayrı yaşıyor. Ha, verebilirsin ha. İhtiyacıdırsa verebilirsin. Fitrə zəkatı da 2 kilo yarım, 3 kilo arası. Ya un, ya vermişi, düyü. Adam başı ha. Pul yok, pul yok, pul birbaşa kəsimə verilməsən. Şeyx Hüseyn deyir, necə deyir ki, şeyhlər, alimlər, yaşadığın yerdə əsas tələbat nədir? Və ondan çıxardırsan. Ət necə bəs şey? Ət vallahi ət bəzi alimlər caiz görüb. Amma ət tez xarab olandır. Amma konkret bir sən tutaq ki, məsələn, müəyyən adamdır, qonşudur. Hə, alıb ət də alıb verə bilərsən. Aydındır? Qənd pesok da vermək olar. Əgər, yenə deyirəm, yaşadığın yerdə tələbat nədir, nələ tələbatlar var, onları eləyə bilərsən. Necə? Onlardan, onlar lazımdır, onlardan çəkin. Əsas o şeylərə üstünlük ver ki, tez xarab olmayan. Aydındır? Tez xarab olmayan. Şeylərə daha... Hələ onları daha çox üstünlük ver.